Fürsət olduqca zehnimizdə və ya dilimizdə dua və ya tövbə etmək çox önəmlidir. Ağlınıza gəldiyi zaman onu söyləyin, dilə gətirin, ağzınızdan çıxmasına imkan verin. Çünki duanın nə zaman qəbul olunacağını bilmirsiniz. Yəni onu sonraya saxlamayın. Dua bizim Allah Taalanı çağırmağımızdır. Və bizim hər birimizin müxtəlif ehtiyaclarımız var. Biz bəzən bir şey istədiyimiz zaman tam istədiyimiz verilir. Çünki hər şeyə qadir olan Allah şübhəsiz ki bizi eşidir və həmin an duamıza cavab verir. Ancaq tam istədiyimiz kimi verib verməyəcəyini yalnız o bilir. Bundan başqa dualarımızın qəbulu üçün xüsusi vaxtları da seçmək olar. Həmin vaxtlarda dualarınızı dilə gətirsəniz, onların qəbul olması üçün daha çox ehtimal qazanmış olarsınız. Bir müsəlman olaraq bizlər gündəlik həyatımızda kiminləsə söhbət etdikdə, ünsiyyət qurduqda daim dualar etməliyik. Allah bizə xeyir versin, Allah bizi qorusun, Allah xəstə olanlara şəfa versin, vəfat edənlərə rəhmət etsin, Allah bizə dərin anlayış versin və s. kimi çoxlu duaları adi söhbətlərimizdə belə etməliyik. Allahdan özümüzə dərin anlayış verməsini daim istəməliyik. Çünki insanlarda anlayış çox səthi olur. Bəzən insanlar bu çox elmlidir deyə biri barəsində düşünürlər. Ancaq həqiqət elə deyil, bizim hər birimizin az elmimiz var. Bütün biliklərin sahibi isə Allah Təaladır və bizim bu az biliyimizi din alimlərinin biliklərlə müqayisə edərsək tamamilə heçdir. Bununla belə bu dəryaya baş vurmalı, dinimizi öyrənməyə davam etməliyik. Özümüzü düzəltməli və eyni zamanda hər şeyə qadir olan Rəbbimizdən bunu istəməliyik. Yolda gəzdiyiniz zaman, maşın sürdüyünüz zaman, evdə, mətbəxtə olduğunuz zaman, yemək bişirərkən və ya kiməsə kömək edərkən Allahım, mənə, mənim övladıma, mənim ailəmə xeyir ver, bizi pisliklərdən qoru deyin. Bunlar haqqında düşünün və bir dəqiqəlik düşüncənizi duaya çevirin. Gündəlik olaraq nələr haqqında düşünürsünüzsə, onları duaya çevirin və Allahla aranızda gözəl bir bağ qurun. Çünki həyatımızın əsas dayaqlarından biri də məhz duadır. Elə insanlar var ki, bəzi şeylərdən qorxurlar, lakin Allahım məni bu şeydən qoru deməyi unudurlar. İnsanlar çox şey hiss edirlər, çox şey yaşayırlar, lakin Allahdan bunlara görə bir şeylər istəməyi də unudurlar. İnsanlar kasıblıqdan narahat olurlar, ancaq Allahım məni kasıblıqdan qoru demirlər. İnsanlar əlil, qüsurlu və ya xəstə olan birilərinə baxırlar və Allahım mənə verdiklərinə görə sənə təşəkkür edirəm, bu insana da şəfa ver deməyi unudurlar. Həqiqətən bu kəlmələr daim ağlımızda, dilimizdə olmalıdır. Çünki bunlar çox önəmlidir. Quranı oxuduqda orada görərik ki, əvvəlki peyğəmbərlərin, o cümlədən də Muhammed sallallahu aleyhi və səlləmin Allaha olan duaları və həmçinin bəzi tövsiyə etdiyi dualar var. Allah Teala peyğəmbərimizə xüsusi hallarda edilən bu xüsusi duaları öyrətmişdir. Bunların bir hissəsi Qurandadır, bir hissəsi də sünnədədir. Məsələn, Rabbena aleyke təvəkkəlnə və ileyke ənəbnə və ileykəl məsir. Ey Rəbbimiz, biz yalnız sənə təvəkkül edir və yalnız sənə üz tuturuq. Dönüş də yalnız sənədir. Allahım mənə övlad ver, Allahım mənə bu və ya digər yolla xeyir ver. Bizlər Allah Rasulunun bizə öyrətdiyi, həmçinin Quran-ı Kərimdə keçən bu duaları daim ağlımızda saxlamalı, dilə gətirməliyik. Ey Rəbbim, ey mərhəmətlilərin ən mərhəmətlisi, bizə yardım et, bizə mərhəmət et, bizim qapılarımızı aç, bizi doğru yola yönəld. Bizim etdiyimiz bu dualar həqiqətən də qapımızı açacaqdır. Və eyni zamanda digər etməli olduğumuz şey də gündəlik olaraq Quran oxumaq, Quran üzərində təfəkkür etmək, Quranı həyatımızın önəmli bir parçası etməkdir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.